Salam Rıza, salam dostlar. Bugün həmişəki kimi dizə var. Oynamırıq. İyi pizza, güzel pizza adında bir pizza oyunu oynayırıq. Çox gözəl, çox maraqlı oyundur. Başlayaq görək necə oyundur. Məncə siz də yükləyə bilərsiniz. Çox maraqlıdır. Artıq dizə başdan qutardım. Yəni onun videolarını çəkəcəm. Arada bir belə gözəl videolar da çəkəcəm. İyi pizza, güzel pizza kimi oyunlar. İndi bunların öz televizorları var. Nərmin danışacaq nə gəldi. İzləyə basmayaq. Bu pizzada bizim öz bir dənə pizza restorantımız var. Bir dənə də qarşı. Aha, bu nədir? Bu gülü sulayaq. Nə haber siz? Nə? Evet. Peynirli sosislər və sos bu qədər. Hə. Qarşı komanda, qarşı tərəfdə bir dənə də başqa pizzası var. O ancaq bizə şeydir. Rəqibdir. Bu nə deyir? This is for nə idi? Peynirli sosislər. Hə, başa düşdüm indi. Deyir ki, na haber siz peynirli sosislər, peynirli sosislər və sos, ha, sosis deyirdi. Baxın, bu sosudur, domates sosu, bu peyniridir, bu sucukdur, sucukdan qoymayacaq. Sosis qoyacaq, bunlar sosisdir, güya. Çox fərqli sos nəsə. Ataq pişsin. Burada pişirmə yeridir. Bu ox işarəsi göstərir. Buna basanda heç 7 dollar verirsiniz. Daha güclü gedir. Daha güclü pişirir. Lazım deyil. Lazım olmayacaq. Kəsə indi. 1, 2, tərs kəsimi. 3, bu da 4. 8 dilim oldu. Belə bir maraqlı oyundu. Aa, nə istəyirsən? Sən nasıl bir güzəlliksin? Şu an pizza için tek... Ben de çiçik girdim abilizim. Elə tərifləyirlər ki daha ucuza verək. Sosis. Ha? Bir sosisli pizza. Peynirli sosislər və... Ben bayaqdan da denəndə peynir istəyirəm, sosis istəyirəm. Ben demirlər bir daha sosisli. Ona tərk edirlər. Aha. Peynir, bir de sosis. Nasıl sosis? Çox tələbat var. Çox istəyən var sosisdən. İki nəfər istəyib sosisdən. Biraz da qoyaq. Biraz da qoyaq. Ki müştərilər bizdən şikayət eləməsinlər. Rəqib komandanı izib keçəcəyik. Mən də iki gün oynamağı düşünürəm. Yəni bir gün, bir bu, bir də ki ikinci gün. Amma bizən apardığım yeri diqqətlə baxın. Baxın ora. Orada gündür. Saat 5-dir indi. Bu 1. Bu... belə qoyum da. Bu ikinci dilim. Ha, bu da üçüncü. Bunu 6 yerə böldüm. Tıxallar da, pizzadır da. Al qardaşım. Bu pizza senin qədər gözəl. Lan sən benim sifatımı nereden biliyorsun? Güzel de biliyorsun. 100 abunədən sifatımı göstereceğim. Ya da 150, 200 abunədən sifatımı göstereceğim. Merhabalar, senden bir ricam var. Bir sucuklu pizza sipariş etmek istiyorum ama üzerinde zerri peynir olmasın. Lan de peynir olmasın ya. Deyir ki, sucuklu pizza. Başa düşmürüm, yalanını deyirəm. Aha, 6-dır saat. Sos. Aha, peynir istəmədi, bir də sucuklu. Kənarında beləsinə döndürək. Əgər siz də bu videoyu izləyib abunə olmuşsunuzsa, lütfən abunə olmağı unutmayın. Və də videoların, belə videoların, gözəl-gözəl videoların, iyi gözəl pizza kimi gözəl-gözəl videoların davamını istəyirsiniz, abunə olub like atmağı unutmayın ki, mən daha da gözəl videolar çəkə bilim. Kəsək bunda. 1, 2, 3, 8 dilim yaş, çünki mən 8 dilim xoşlayıram həmişə. Al, iyi iş. Zaten iyi iş. Aha, 8-15 bir dədim işləyəcəz. Üzərində heç bir şey olmayan bir piz... Nə? Evet, hamur. Lan, nə deyil lan? Bir heç bir şey istəmirəm üstündə. Aaa, deyək bir daha hamur istəyirəm. Heç bir şey olmaz üstündə. Mal mısın, kardeşim yasın? Aaa, saat 9 oldu. Daha evə getməyin vaxtıdır. Al, bunu da sənin üçün bölüm. Hələ bölürəm də mal. Mal ya... Bu hamur istəyir, Oğlum, ne güzel görünür, zaten güzel. Hey, lütfen biraz daha alabilir miyim? Hə, bu keçən dəfə gəlmişdi, siz buradan əvvəldə gəlmişdi ki, mənim qarnım acdır, biraz mənə yemək verə bilərsən, yazdığım gəl həmişə, buna verəcəm.
Ne olursa tamam. Hepsine de sistemli demir bunu ile bunu ile. Değişin ne olsa üstünde olar. Yazık ya. Of, vardı insanlar gelirler buradan ne istiyorlar alırlar. Ama bunlar pulları yoktu. Koyacağım bol bol. Koy geçsin karnını doyursun. Yakin ki ailesi sadılar. Ağlamam geldi. Koyak her yerden yiysin tıksın. Ac diyelim. Aha neyse. Yani ziyana düşeceğim bilirim ama iyi olmaz. Hem şey insan sever olmak lazımdı. Böyle insanlar kimi. Mənim kimi. Oba. Biraz da pişirek o daha da geçsin. Yaxşı yesin. 2-3 dəfə də pişirmək olmur onu da deyim. Olur. Olur. Olmur yox olur. Bir günün axırına çatdıq. İndi ikinci gündə oynayacağım. Uf qəşər pişdi. Filmlərə bölüm. Həqiq olsun. Pul verməyəcək bizə. Onun için deyirəm ziyan açacağım. Ama olsun. Heç olan deyil. Ona verim onu. Pizza nədir ki? Al. Teşekkür ederim. Ben de sana teşekkür ederim. Etmirim. Etmirim. Günü de oynayacağız. Sonra bitecek video. Böyle videoların devamını isteyenler olsa. Yani yazarsız uyu. Ne kadar? Aha 9. Heç sens pul kazandıq. Aha. 35'e mantar. Alaq alaq. Pul verdik mantar aldıq. Sonraki gün. Hə düz deyirsən penini. Pizza New York. Düz deyirsən. Pizza New York şəhəri. Nə bilim valla. Bilmiyorum nesim ben. Aha başlayaq. Görək bugün neyiniyəcək. Bugünü sulayaq. Aha gəldi. Yağmur geliyor. Bu dərmə çatma dükkanın bir gün daha dayanabileceğini sanmıyorum. Ben müştərilərimə bu havada daha iyi hizmet verebilmek için dayanıklı masalar aldım bile. Haha. Bu mən şey eləyirəm. Mən söz atır. Həmişə qabaq şeydi. Qabaq rəqibdi. Rəqib dükkandı. Ay güllərimiz açdı. Aha neyse. Pardon. Yeri sucuklu, yeri mantarlı pizza. Peynirsiz. Nətər nətər? Yarısında sucuk, yarısında mantar. Her hangi yerində peynir olmayan. Tamam minik çocuk. Ben de sen boyu teymansın. Hiçbir yerinde pendir olmasın. Zaman pendirden ötürülür. Da pendir yiyin. Bir dakika sucuklu istemişti. Ha, yarısında sucuk. Arasında sucuk. Aha, böyle koya. Biraz da mantar. Ben mantarımızı ne koşturuyorum. Göbelerisini seviyorum. Buna basmaya ihtiyaç yoktu. Bu tez tez eləyəcək. O da ki ihtiyaç yoktu. Lazım değil. Yəqin ki yazıq məktəbə gelir. Saat 1'de məktəb olur. Biz yazdık. Saat 8'de uyanırıq. Tən ortadan öldük. Öldük. Qardaşıma daha yaxşı hazırladım. Çünkü mən də 10 vaxtlardan keçmişim. Məsələn. Yani mükemmel değil ama yine de. Lan ne? Mən deyil mükemmel değil ama. Nerede? Kurtulmam gereken bir ton fare var. Bir peynirli pizza lütfen. Tamam. Bana ne lan fareden? Peynirli pizza. Neyse attık. Burası istiyor. Obisi oğlan mənə çok əsəbləşdirdi. Yer pisdi. Allah senin belanı. Ataq. Bir. Yəqin ki farelər çoxdur. Onun için daha da çox. Dilmə böləcəm. Geçsin farelerini versin. Elə fareler çox. Yəni deyək ki evim fareler basın. Tabii hamısı bir dilimə gələrlər yəqin. Daha da çox bölə bilərəm görəsən. Ağ eləyəcəm daha da çoxuna böləcəm. Daha da çoxuna böləcəm. Bura yekədi biraz. Burada yekədi. Burada. Burada. Neyi inadım ama. Burada. Aha. Şom. Dəli eləyəcəm onu. Deyəcək bu nə da? Oo bayağı iyi. O kadar böldüm ki day. Deyəcək ki bayağı iyi. Yusun. Şu an hayatımın karmaşık ve karnımı doyuracak param yok. Bana yardımcı olur musun? Tamam abicim ya. Teşekkür ederim. Tamam. Nətər istəmişdi. Tamam ya tamam. Bu da yetirəcəm. Fakir insanlara həmişə kömək eləmək lazımdır. Verəcəm hamısından qoyacağam sənin üçün.
Hem çünkü hem şu üreğim yanır böyle insanlara. Hayatım çok karma karışık değil. Kardeşim koyarım, sen rahat olma, veririm ben sana. Lazımsa gerek bir adamı tırpa. Mantarlı falan ne içme, pişirmemişim bile bir şey. Sana tasarım. Aha 7.45'de bir videonun daha sonuna gelirik. Az kaldı, 1 saatlik vaxt kaldı. Bir daha da pişirək. Hələ bəyənmək də istəyir, bəyənməmək də. Buyur. Nəysə, ha pişdi qəşək. Vaxtımız bitir. Yəqin ki o insan yenə gələcək, o bizdən istəyən verərəm. Milyon dəfə gəlirsə gəlsin, yenə verərəm mən ona. Vermək də istəyərəm. Al kardeşim, teşekkür edin. Ben de teşekkür etmerim. Altın kalpli. Evet, ben altın kalpliyim. Altın kalpli insanım ben. Aa, iki gün oynadık. Ne kadar kar elədik? Uyda, 1.90'lık şey elədik. Pulumuz getdi. Bu ne la? Yine giz-giz videolar gəlir. Yüksəltmələr. Aa, masalar falan. Deyir ki, mən insanları şey eləmək üçün, mutlu eləmək üçün masa falan aldım. Sən aldınsa, ben de alacağım oğlum. Tamirat. Yapmayalım. Dekorasyonlar. Bak bu geçeyi göstereyim. Bundan alarım. Dekorasyonlardan TV ayda 200 pulum satmır TV'ye. 20 TL'ye buna satmır pulum. Yok satmır satmır. Ne sayar bir devge? Tamam. Haradaydı o? Hadi 200 TL'ye pulum satmır. Neyse bundan koyaq, hiç olan değil. Bir de gedek baxaq. Ben bitti aslında video. Ben belə bitirdim aslında video. Ben indi yeni şeyler aldım deyə onlara baxmaq istedim. Danış danış düz deyirsən. Baxmaq istedim görüm necə oldu. Bir tane de müştəri qəbul eləyək daha sonra video bitsin. Uy ne geçenci oldu. Hey her gün günün iş kargosu bu. Sana bir paket tamam. Nəsə verdi bizə. Ha ora bir gül attı, biraz da şey koydu. Ha yeni geldi. Bakıyorum da yarı yarıya günün alt. Oha fırının alt gibi haftalık bakım yaptırmaların şansın yok. Anca tamir keser şimdi seni. Neyse şu neyi patlamadan buradan gideyim fırın tam. Hadi git lan buradan. Patlamadan gideyim milleyim. Git lan buradan. Uy bak bunları istiyorum. Puldu bunlarda. Pul değil ayol. Ne derim puldu bunlarda. Uy kablo. Tamsın kablo. Ver re. Hala var. Aa fişim. Sucuklu peynir, sosis, mantar, sucuk. Ne dair sana? Cidden mi? Kafiye bile yaptım ama. Tamam ne diyorsun ya? Peki peynirli sucuklar, sosisler, mantarlılar ve sos. Oo, hamsından istiyor. Battı. El eləməliyəm ki, mənə də pul qala bilsin. Biraz bol görünsün. Bu hər yerindən ağzını kalbasa yetsin. Bu da hiç soru deməsin, bu necə bir dükkandı. Əs, ataq. Allah belanı. Neyse. Kesek bura. Deyir ki güya bu indisindən kesen. Hə can azdı. Düz deyir də. bir. İki. Üç. Dört. Bunu yola saldıq. Bir dəqiqə burada sponsorlar var. Ay istəmirəm istəmirəm. Hə davam eləyirik. Hiç ona basmasaq da olardı. Verək buna. Al. Ha, olur öyle. Nasıl olur? Neyse onda bu günlük bu kadar olsun. Gələn videoda görüşürük. Belə bir videoların devamını istəyirsə, iyi pizza, güzel pizza. Bu videonu səhər də çəkəcəm, daha sonra baxarıq. Dudacı varsında devamını istəyənlər, elə videolar istəyənlər deyə bilər. Yaza bilər yorumlara, abunə olub, like atmağı unutmayın. Sağ olun, bu günlük bu kadar. Bye bye.